Cəralı dünya koronavirusa qarşı peyvənd üçün istifadə olunan xüsusi tibbi işbirləşmələrin qıtlığı ilə üzləşə bilər. Ümumdünya Səhiyyə Təşkilatı bildirir ki, bu il ərzində dünya üzrə 6,8 milyarddan çox COVID-19 peyvandı vurulub. İllik istehsal olunan şprislərin sayı isə 6 milyard ədəd təşkil edir. Çatışmazlıq 2 milyard şprisə bərabər ola bilər. Qıtlıq öz növbəsində bütün dünyada uşaqların peyvənd edilməsində gecikmələrə səbəb ola bilər. Eləcə də yoxsul ölkələri iynələrdən təkrar istifadə etməyə təşviq edə bilər. Şprislərin çatışmazlığı digər xəstəliklər üçün adi peyvəndlərə də mənfi təsir göstərə bilər. Təşkilat də bildirir ki, bütün dünyada bu tibbi ləvazimatın istehsalçıları istehsalı artırmaq üçün həll yolu tapmalılar. Əks halda 2022-ci ildə xüsusi tibbi işbirləşlərinin qıtlığı istisna edilməyəcək.